Prezident İlham Əliyevin Azərbaycanın Səkkizkəndinin hələ də Ermənistanın işğalında olmasına dair bəyanatına məntiqsiz formada cavab verən Ermənistanın baş naziri Paşinyan iddia edib ki, Ermənistanın da 8 belə kəndi varsa, biz də öz növbəmizdə deyirik ki, bizim də 8 kənd problemimiz var. Çünki məsələn Tavuş vilayətində Azərbaycan tərəfindən işğal edilmiş Berkabir Azərbaycanda tatlı kimi tanınır. Aykovit, Vazaşin, Paravakar kəndləri və başqa ərazilər var. Statın sonu. Paşinyan bildirib ki, anklavlar probleminin həlli yollarından biri də onların Azərbaycanla dəyiş-düyüş edilməsidir. Amma bu halda da biz bu proseslərin hüquqi nüanslarını nəzərə almalıyıq ki, nəyi sübut etmək olar, nəyi yox. Görəsən bu boyda uydurma mı olar? Məgər Ermənistanın 8 kəndi bizim nəzarətimizdədir? Sözü gedən məsələyə aydınlıq gətirən hərbi ekspert Ramil Məmmədli Bakı xəbərə açıqlamasında deyib ki, Paşinyanın dediklərinin heç bir əsası yoxdur. Əvvəla Nikol Paşinyanın Tavuş rayonunda saydığı kəndlərin heç biri Azərbaycanın nəzarətində deyil. Paşinyanın nəyə əsasən bu qənaətə gəldiyini isə konkret demək çətindir. Yalnız Gədəbəydəki baş kənd bizim nəzarətimizdədir və bunu da hamı bilir. O zaman Tavuş rayonunun adı çəkilən kəndləri haradan çıxdı? Paşinyanın adını çəkdiyi ərazilər Azərbaycanın tarixi əraziləridir və Birinci Qarabağ müharibəsi başlayana qədər bu ərazilərin böyük hissəsində azərbaycanlılar yaşayıb. Onsuz da Ermənistan ərazilərində bizim yüz minlərlə soydaşımız yaşayıb və azərbaycanlılar zaman-zaman oradan sıxışdırılıb. Ən nəhayət 1988-ci ildə bütün azərbaycanlılar Ermənistandan deportasiya edildi. 1990-cı ildə Qazağın Bağanıs Ayrım, Sədərəyin Kərk kəndi işğal edilib. 1992-ci ildə Qazağın daha 6 kəndi işğal olunub. Əgər Azərbaycan Ermənistanın bir neçə kəndini nəzarətdə saxlasaydı, qərb dünyadakı bütün erməni lobbisi üstümüzə gələrdi. Bunun ətrafında böyük hay-küy qurardılar. Yoxdur belə şey. Hesab edirəm ki, Paşinyan Qazağın kəndlərini qaytarmaqdan boyun qaçırmaq istədiyi üçün belə uydurmalarla çıxış edir. Ancaq xoşluqla ərazilərimizi azad etməsələr, bu onlara baha başa gələcək. Lazım gələrsə qüdrətli ordumuz güc yolu ilə həmin kəndləri də işğaldan azad edəcək. Heç bir qüvvə bizə öz suveren ərazilərimizi azad etməyə mane ola bilməz. Azərbaycan sözü gedən məsələdə mövqeyi qət edir. Ermənistan 90-cı illərdə işğal etdiyi kəndlərimizi tərk etməlidir. Bunu xoşluğla etsələr yaxşı olar. O da ola bilər ki, Paşinyan ölkədəki revanşist qüvvələri sakitləşdirmək üçün belə açıqlamalar versin. Çünki anklav kəndlərin qaytarılması məsələsi Ermənistanda böyük rezonansa səbəb olur.